Salam əziz insanlar, Allah hər birinizi qorusun, gözəl insanlar. Bu gün ayın 12-ci ay 2022-ci tarixdə Ulu Öndərimizin ölüm gündür. Allah Ulu Öndərimizə qən-qən rəhmət eləsin, məkanı cənnət olsun. Bu günlərim özümüzə xoş bildik ki, gələ Ulu Öndərimizə hər il il dönümü qeyd edirik. Bu gün də il dönümü qeyd edirik. Baş redaktörü Vidadi Əbilov Hüseynoğlu ilin 1-ci əsrin baş redaktorudur və onun müavini Səfar Əliyev. Allah rəhmət eləsin, ulu öndərimizə yeri behişt olsun. Torpağın nurla olsun. Allah ali başkomandamızı bu millətə, onun ailəsin bu millətə çox görməsin. Həmişə borcumuzdur ki, ulu öndər qoyduğu yolu həmişə işıqlandırıb, onun ruhu ilə yataq duraq. Onu qoyduğu yol bugünkü günü bu Azərbaycanı, dünya Azərbaycanlıları xoşbaxt günə çatdırır. Ulu öndərimizlə fərq edirik, onun torpağın nurundan dolsun. Amin. Amin. Allah rəhmət eləsin.